POS terminalı ilə ödəniş. Hal-hazırda plastik kartların mövcud olan POS terminallara daxil edilməsi, kartların xüsusiyyətlərindən asılı olaraq iki üsulla həyata keçirilə bilər. Plastik kartda yalnız onun uzunu boyu gedən maqnit zolağı olduqda, həmin POS terminalın yan tərəfində olan yarıqdan keçirilir. Kartın üzərində çip olduqda isə, POS terminalın aşağı hissəsində olan kəsik yerinə yerləşdirilir. Üzərində çip olan kartın istifadə zamanı onun POS terminala düzgün yerləşdirilməsinə diqqət yönəldilməlidir. Kartın çip olan tərəfi üzü yuxarı və POS terminala yaxın olmalıdır. POS terminal modelləri müxtəlif olsa da, həmin aparatlar vasitəsilə aparılan əməliyyatların əsas prinsipləri eynidir. Verifone VX670 POS terminal modeli vasitəsilə ümumi POS terminallarda əsas əməliyyatların aparılması prinsiplərinə nəzər salaq. POS terminalı aktivləşdirmək üçün yaşıl rəngli düymə 10-15 saniyə basılı vəziyyətdə saxlanılır. Aktiv olunduqdan sonra POS terminal ödəniş sisteminə daxil olur və əməliyyatlar üçün hazır vəziyyətə gəlir. Ödəniş əməliyyatını icra etmək üçün bank kartı terminala yerləşdirilir və ekranda ödəniş məbləğini daxil etmə pəncərəsi açılır. Məsələn, 3 manat 43 qəpik məbləği ödəmək üçün 3 ulduz 43 simvolları daxil edilir və yaşıl rəngli düymə basılır. Ardından PIN kod daxil edilir. Yaşıl rəngli düymə basılır və ödəniş qəbzinin bir nüsxəsi satıcıya verilir. Təkrar yaşıl rəngli düymə basılan zaman alıcı üçün qəbzin ikinci nüsxəsi əlavə olaraq çap olunur. Məbləği daxil edərkən hansısa bir səhv baş verən zaman sarı rəngli düymə ilə səhv yazılan rəqəmlər pozula bilər. Ödənişin qaytarılması. Ödəniş məbləğinin tam şəkildə olaraq qaytarılması mümkündür. Hissə şəklində qaytarılması isə mümkün deyil. Qaytarılma əməliyyatı bu ardıcıllıqla davam etdirilir. Menyu pəncərəsində 3 düyməsi basılaraq ləğv etmə, cancel əməliyyatı seçilir. Bank kartı terminala yerləşdirilir, açılan pəncərədə qəbzin üzərində yazılan reference number kodu daxil olunur və yaşıl rəngli düymə basılır. Bu zaman POS terminaldan ödənişin ləğv olunma qəbzi çıxır. Z hesabatının çıxarılması. Menyu pəncərəsində 4 düyməsi basılaraq parol daxil etmə pəncərəsi açılır. Orada 6 ədəd 1 rəqəmindən ibarət olan parol daxil olunur və Z hesabının çıxarılması əməliyyatı yerinə yetirilir. Ümumi əməliyyatdan sonra qəbzin çap olunması üçün yaşıl rəngli düymə, əks halda qırmızı rəngli düymədən istifadə olunur. Z hesabatı çıxarılmadıqda ödənilən məbləğ müştərinin hesabından silinir, lakin satıcının hesabına oturmur və müəyyən müddətdən sonra müştərinin hesabına qayıdır. POS terminalı söndürmək üçün qırmızı rəngli düymə 10-15 saniyə basılı vəziyyətdə saxlanılır.